Reala baxırsınız. Paytaxtın Gəncliyi metro stansiyası yaxınlığında məhz Tofiq Bəhramov adına Respublika stadionunun qarşısında sentyabr ayının 28-dən etibarən başlayan start götürən bal yarmarkası hələ də davam etməkdədir. Qeyd edim ki, bal yarmarkası oktyabr ayının 18-nə qədər davam edəcək. Bal yarmarkasına ölkənin 37 rayonundan, 37 bölgəsindən müxtəlif arıçılar öz məhsullarını gətirib burada təqdim edirlər və bizdə olan məlumata görə artıq bugünə qədər 25 tona yaxın məhsul satılıb. Ümumi məlumatları, saxta balı, keyfiyyətli, orijinal baldan necə ayırmaq olar və ümumiyyətlə saxta bala qarşı hansı mübarizələr aparır. Hazırda balın satışı hansı səviyyədədir, alıcılıq qabiliyyəti, bunların hamısına bizə Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədri Leyla xanım Məmmədova cavablandıracaq. Leyla xanım, xoş gördük sizi. Xoş gördük, təşəkkür edirik. Leyla xanım, ümumi olaraq nə qədər bal satılıb, hazırda alıcılıq qabiliyyətini necə dəyərləndirirsiniz? Ümumi olaraq 25 tondan artıq bal məhsulları satılmışdır. Bal məhsulları ilə yanaşı arı məhsulları da satışa təşkil edilir. Və əsasən satışlar həftə sonları daha yaxşı olur. Çünki həftə sonları həm burada konsertlər təşkil edilir, uşaqlar üçün əyləncələr var və əlbəttə ki, qeyri-iş günləri olduğuna görə şəhərimizin sakinləri tərəfindən daha yüksək tələb məhz həftə sonları olur. 300-dən artıq arıçı iştirak edir, müxtəlif regionlardan burada arıçılar var, yəni Cənub regionu, Şimal, Aran. Demək olar ki, bütün şəhərlərimizin arıçıları burada təmsil edilir. Ümumi olaraq, saxta bal satanlara və saxta bala qarşı necə mübarizə aparırsınız və keyfiyyətli balı saxta və yaxud da daha az keyfiyyətli baldan necə aid etmək olar? 28 sentyabr tarixində bal yarmarkasının ilk günü başlamışdır, start verilmişdir və bu yarmarka 20-ci yarmarkadır. İlk dəfə olaraq bu illəri Kənd Təsərrüfatı Nazirliyi tabeliyində Aqrar Tədarük və Təchizat ASC tərəfindən təşkil edilmişdir. Təşkilatçılıqda bizə yaxından Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi və onun tabeliyində olan aksi dəstək göstərir. Bununla yanaşı olaraq biz Arıçılar Assosiasiyası ilə də sıx əməkdaşlıq edirik. Və onu deyə bilərəm ki, bu yarmarka başlamamışdan öncə müəyyən günlər məhz aksi tərəfindən bal nümunələrinin Xoca Həsən 57 ünvanında toplanmış və laboratoriyada araşdırmaya verilmişdir. Aşağı keyfiyyətli məhsullar, daha sonra saxta məhsullar əlbəttə ki, satışa buraxılmamışdır və bundan əlavə olaraq hər bir məhsul təkrar-təkrar yoxlanılmışdır, əgər hər hansı bir arıçının, fermerin şikayəti vardırsa və əgər məhsul satışa yararlı deyilsə, daha öncədən razılaşdırılmış və Aqrar Tədarük Təchizatla fermer arasında bağlanmış müqaviləyə əsasən 19 oktyabr tarixinə qədər Xoca Həsən 57 ünvanında xüsusi anbarlarda bulunmuş otaqlarda saxlanılır. 19 oktyabr tarixindən etibarən artıq fermerlərimiz satışa uyğun olmayan, aktar tərəfindən satışa uyğun hesab edilməyən məhsulları təkrar geriyə götürə bilərlər. Və onu qeyd edim ki, bu illəri müxtəlif yeniliklər, innovasiyalar tətbiq edilmişdir. Hal-hazırda misal üçün mən sizə göstərim. Bütün bankalar kodlanmışdır, belə bir kodlar var. Bu kodlar nə üçündür? Alıcı rahat şəkildə bu kodları kənddən şəhərə nöqtə.az saytına daxil olaraq yaza bilər. Orada aldığı məhsulun keyfiyyəti ilə bağlı öz fikirlərini, təkliflərini paylaşa bilər, yəni qiymətləndirir. Və bundan əlavə olaraq hansı arıçıya məhsus olduğunu, hansı kənddən gətirildiyini araşdıra bilər. Bu illəri biz çalışdıq ki, mümkün qədər onlayn xidmətləri daha çox üstünlük verilsin. Hal-hazırda onlayn qeydiyyatla yanaşı və bu kod sistemi ilə yanaşı biz onlayn yarmarka davam etdiririk. Əgər kiminsə bu yarmarkaya gəlməyə vaxtı yoxdursa, onlayn yarmarkadan alış edə bilər. Deməli, alış edərkən də biz ona yaxın olan metro stansiyaları bizim əməkdaşlar tərəfindən çatdırılacaqdır. Bunu etməkdə məqsədimiz nədir? Bir yarmarkanı təşkil eləməkdə məqsədimiz fermerlərimiz, arıçılarımız üçün məhsullarını birbaşa sata biləcəkləri platformanı yaratmaqdır. İkinci, onlayn yarmarkada etməkdə məqsədimiz vaxt məhdudiyyəti və yaxud da digər səbəblərdən yarmarkaya gələ bilməyən, amma bu yerli məhsulu əldə etmək istəyən vətəndaşlarımıza bu xidməti təklif etməklə fermerlə alıcı arasında vasitəçilik etmiş oluruq, tamamilə təmənnasız olaraq. Qiymətlər necədir? Neçə manatdan başlayır və maksimum neçə manata qədər çatır balın qiyməti?
Mən sizə səmimi olaraq deyim ki, qiymətlər sərfəlidir və müxtəlif qiymətlər var. Bu illəri hal-hazırda bəlkə də düşünürəm ki, arıçıları siz danışdırsanız, arıçıların ötən illərə nisbətən ən narazı olduğu bir məqam var. Məqam nədən ibarətdir? Hal-hazırda müxtəlif məntəqələrdə Rusiya istehsalı ballarının satışı davam edir. Bu da bu yarmarkanın yerli məhsulların satışına problem yaradır. Arıçılar biraz bundan narazıdırlar və mütəmadi olaraq biz öz yerli əhalimizi bu yarmarkaya gəlib, öz insanlarımızın əziyyəti ilə il boyu yetişdirdikləri, saxladıqları bu arıların məhsullarını əldə etməyə tövsiyə edirik. Və deməli, qiymətlə bağlı da onu deyim ki, 15 manatdan daha yüksək qiymətlərə qədər var. Amma arıçılar da satışın aktivləşdirilməsi məqsədi ilə həm müxtəlif kampaniyalar edirlər. Hətta bu yaxınlarda müəllimlər günüdür. Fürsətdən istifadə edərək bütün müəllimlərinizi də təbrik edirəm təkrar gec də olsa. Müəllimlər üçün xüsusi endirimlər etmişdir həftə sonları. Yəni, qiyməti nə müəyyənləşdirir? Əlbəttə ki, qiyməti fermerlə alıcıların tələb-təklif münasibətini qiyməti formalaşdırır və burada əlbəttə rəqabət də gördüyünüz kimi yüksəkdir, çünki 300-dən artıq arıçı var. Ona görə bunlar qiyməti özü yaradır. Diqqətimizi çəkən məqamlardan biri də sosial şəbəkələrdə şəkil paylaşdılar. Misal üçün, burada satıcı yoxdur, dadına bax, bəyən, yəni daha sonra da pulu bura qoy. Bu barədə istərdim məlumat verərdiniz. Deməli, Qadir müəllim bizim hörmətli zəhmətkeş arıçılarımızdan biridir. O, deməli, müəyyən problemlərlə bağlı şəxsi iş ilə əlaqədar Şəkiyə dönmək məcburiyyətində qaldı və ona görə belə bir, bizim özümüz üçün də innovativ bir yanaşma elədi. Bizdən soruşurlar ki, bəs oğurlu xalı ola bilər, kimsə aldada bilər. Ümumiyyətlə, biz inanırıq ki, bizim insanlarımız vicdanlıdır və onlar zəhmətkeş insanların əziyyətinə hörmət edirlər və belə bir hal olmaz və bugünə qədər olmamışdır. Daha sonra fikir verirsiniz, burada kameralar var, yəni istənilən yerdən izləmə prosesi var. Biz ona görə təhlükəsizliyi təmin edirik. Və üçüncüsü isə arıçılar çox həmrəydilər, arıçılar bir-birlərinə kömək edirlər, öz arıçı yoldaşlarını qoymazlar ki, dardır.